məhəbbət söhbətin mən cəhana salmışam. Səpkimin ülgüş dilin çünki əyana salmışam. Sahib Təbrizi. Həyatı davamlı olaraq səyahətlərdə keçən, 125 minlik divana sahib olan, Səpki Hindinin mükəmməl örnəklərinin yaradıcısı, Azərbaycan ədəbiyyatında fars dilli şeirin son və böyük təmsilçisi Sahib Təbrizi. Sahibin şöhrəti elə yüksək idi ki, dövrün hökmdarları Səfəvi hökmdarına məktub yazıb, onun əsərlərini köçürdərək göndərilməsini xahiş edirlər. Sahib Təbrizi II. Şah Abbas dövründə sarayda Məlik-i Şüəra oldu. Yəni, bu titulu qazanmaq hər şairə müəssər deyildi. Tədqiqatlarda haqlı olaraq göstərilir ki, mütəsəffif şairlərdə vəc yolu ilə göstərilən həqiqətlər sahibdə ağıl və hikmət nəzəri ilə dəyərləndirilmişdir. Böyük söz ustadı Füzuli haqqında Məhəmməd Cəlal Osmanlı Ədəbiyyatı Nümunələri kitabında yazırdı. Bağdat Ədəbiyyat Gülzarının gözəl nəğməli bülbül olan Füzuli, Osmanlı şairlərindən qarşısında heç bir ustad, rəhbər görmədiyi halda, ədəbiyyata yeni həyat verən bir sənət yaratmış, həm də bu sənəti dərələrin cuşişindən, rüzgarın iniltisindən, bir təbəssümün təsirindən, bir bədəvi qızının məsum gözəlliyindən iqtibas eylər. Bu cəbhədə birinci şairimiz mütləq Füzulidir. Nizami, Füzuli, Nəsimi kimi böyük sənətkarlarımızın sırasında 17-ci əsrdə yaşamış görkəmli mütəfəkkir şairimiz Sahib Təbrizi də vardır. Sahib Təbrizi sağlığında yaxın və orta şərqin bir sıra ölkələrində şöhrət qazanmış bir sənətkar olmuşdur. Sahib elə şöhrət sahibi idi ki, yaxın şərqin bir sıra hökmdarları Osmanlı dövlətindən, Moğollar İmparatorluğundan məktub göndərib Səfəvi hökmdarından onun divanını göndərməyi xahiş edirdilər. İlk səyahətini Ərəb ölkələrinə, Məkkə Mədiniyə, Osmanlı dövlətinə eləmişdir. Osmanlı dövlətinin görkəmli şairləri ilə tanış olmuşdur. Vətəninə qayıtdığı zaman birinci Şah Abbas tərəfindən özünə qarşı diqqətsizlik gördüyünə görə yenə də səyahət etmək fikrinə düşmüşdür. 1625-ci ildə bir çox sənətkarlar kimi Hindistana mühacirət eləmişdir. Ədəbiyyat tənqidçiləri və tədqiqatçıları 17-ci əsr poeziyası haqqında ortaq bir fikirdə birləşirlər ki, böyük Füzulidən sonra ana dilində söz söyləmək həm asan, həm də çətin idi. Çünki hər iki mənada ortada Füzuli örnəyi vardı. Füzulidən daha gözəl yazmaq mümkün olmasa da, dil baxımının artıq geriyə dönüş yolu bağlı idi. Feridun və Köçərli bu məqama diqqət yetirərək yazırdı. Türk dilinə rövnək verən və onu xar və xəşəkdən təmizləyib bir gövçək və səfalı çəmənə bənzədən Füzuli olubdur. Və bununla türklərin üstə ümumən və Azərbaycan türklərinin boynuna böyük minnət qoyubdur. 17-ci əsr poeziyamızın görkəmli nümayəndəsi Sahib Təbrizi farsça yazdığı əsərlərdə Nizami, türkçə şeirlərində isə Füzuli ənənələrinin elə bir davamçısı olmuşdur ki, hətta onu yaşadığı yüzilliyin Füzulisi adlandırmaqdan belə çəkinməmişlər. Sahib Təbrizi Nizami Gəncəvinin yaradıcılığına da dərin bələd olmuşdur. Ağıl, eşq qarşılaşdırılmasında biz onun eşqi sürməyə bənzətdiyini görürük ki, bunu ilk dəfə Nizami Gəncəvi Leyli və Məcnun əsərində əks etdirmişdir. Kəbəyə ziyarətə gələn Məcnun Allaha yalvararaq bu qiymətli sürməni gözümdən əsirgəmə deyir. Təsəvvüfə görə məhz Allaha olan
ilahi sevgi, eşq insanın qəlbini nura qərq edir, qəlbdə olan 7 qaranlıq pərdə aradan qalxır, beləliklə qəlb eşqin sayəsində həm nurlanmış, işıqlanmış, həm də genişlənmiş olur. Gözlər qəlbin zahirə açılan pəncərələridir. Sürmə gözü həm işıqlandırır, həm də onun həcminin daha qabarıq görünməsində yardımcı olur. Məhz bu mənalara işarə edərək, klassiklər öz yaradıcılıqlarında Allaha olan ülvi sevgidən bəhs açarkən onu sürmə ilə müqayisə etmişlər. Sahib Təbrizi sələfi Nizamidən təsirlənərək, bu qiymətli sürməni kör gözə çəkmək olmaz deyir və beləliklə də ağıl və sevgi ilə bağlı təsəvvüfi görüşləri yaradıcılığında əks etdirir. Sahib yaradıcılığını tədqiq edənlər onu bir qayda olaraq yeni üslubun yaradıcısı hesab edirlər. Şairin yaratdığı bu yeni cərəyan İranda İsfahan səbki, Hindistanda Hind məktəbi adı ilə məşhurdur. Özünə çoxsaylı ardıcıl qazanan bu cərəyana Sahib məktəbi də deyilmişdir. Səbki Hindidə öz sözünü söyləyən sənətkar bu yeniliyin ədəbiyyatda tutduğu mövqeyi sezmiş, yeri gəldikcə qəzəllərində bu məqama diqqət yetirmişdir. Bu sənə fəxridir şairlər işrə sahibsən, təzə bir tərzdə dür tökmədəsən təbinlə. Sahib Təbrizi, məşhur Azərbaycan şairi, 17-ci əsrin ən böyük mütəfəkkirlərindən biri olmuşdur. Əsl adı Məhəmməd Əli olan və sonralar özünə Sahib təxəllüsü götürən bu şair, həm də nəsr əsərlərinin sahibidir. Hələ gənc yaşlarından bu gələcək şair müəyyən qədər mütaliə ilə məşğul olmuş və Təbrizdə müxtəlif elmləri öyrənməklə vaxt keçirmişdir. Və bu zaman onun əlbəttə o özünün xüsusi çalışqanlığı və səmimi sözləri, söhbətləri ona özünə Sahib təxəllüsü götürməyə və o Sahib Təbrizi kimi tanınmağa başladı. Sahib sözü ərəbcədir və mənası düzgün adam, düz adam deməkdir. Görünür bu təxəllüs onu həmişə ömür boyu düzlüyə, düzgünlüyə səslədi. Əldən çıxaram zülfü pərişanını görgəç, İşdən gedərəm sərvi xuramanını görgəç. Susuzlara gər qan axıdar çeşməyə heyvan, Bən can verirəm çeşməyə heyvanını görgəç. Gər bağlamasın el gözünü şərmi uzarın, Candan kəsilir xəncər müjganını görgəç. Reyhan ki nəzakət tökülürdü qələmindən, xət yerə çəkər zülf pərişanını görcək. Bülbül ki gülün ləl ləbindən söz alırdı, dili dolaşır gönçəy xəndanını görgəç. Rizvan ki behiştin yemişi gözünə gəlməz, dişlər əlini sib zənəxdanını görgəç. Gülrəng olur sübhətəyi qanlı tərindən, Xurşidi üzarı ərək əfşanını görcək. Müjganı olub qanlı yaşidən rəqi yaqut, Sahib ləbiləli güher əfşanını görgəç. Sufilərə görə ruh pakdır, ilahi mənşəlidir. Bu dünya fəsadlıdır və ruh özünü bu dünyada cisim daxilində dustaq kimi hiss edir. Öz əslinə, vətəninə qayıtmağa can atır, yəni ələs bağçasına. Və bu fikir Sahib Təbrizi yaradıcılığında da ifadə olunmuşdur. Ah, o günlər ki, təcrid iqlimində, ələs bağçasında öz başımın sultanı idim. Bilmirəm, nə etdim, nə günaha batdım ki, bu bədən zindanına düşüb də çirkli dünya işlərinə bulaşdım. Çirkli dünya işlərinə bulaşmağın isə əsas səbəbkarı nəfsdir. Sufilər çox gözəl anlayırdılar ki, nəfis ruh ilə cisim arasında bir vasitədir və onun tamamilə məhvi qeyri-mümkündür. İmam Qəzali yazırdı, Həqiqətə gedən yolda nəfis sənin miniyindir. Əgər onu öldürsən, yolda minisiz qalacaqsan. Əgər onun cilovunu boş buraxsan, onda o səni istədiyi yerə aparar və həlak edər.
cilovu əlində bərk tut və idarə etməyə çalış. Bu fikir Sahib Təbrizi yaradıcılığında da çox maraqlı məzmun kəsb edir. Nəfsin sənin əlində, əsir və aciz ikən, ona mərhəmət edib də arzularını gerçəkləşdirməyə çalışma. Zira sən ona nə qədər yaxşılıq etsən də, o səni təhlükəli yollara sövq edər. Onu tərbiyə edərək öldürməyə çalış. Hətta Sahib Təbrizi məntiqi baxımdan öz fikrini izah etmək üçün atalar sözünü yada salır. Sahibinin və tanıdıqlarının ayağını dişləyən köpək öldürülməyə layiqdir. Türk ədəbiyyatında Sahib Təbrizi divanına yazılmış çox sayda şərhlər mövcuddur. Tədqiqatçılar çox zaman bu şərhləri Hafiz divanına yazılan şərhlərlə müqayisə edirlər. Doğrudur, Sahib Təbrizi divanına yazılan şərhlər Hafiz divanına yazılanlardan o qədər çox olmasa da, Sahib irsinin öyrənilməsi baxımından tədqiqatçılar üçün dəyərli mənbədir. Bu şərhlər arasında Əbu Bəkir Nüsrətin yazdığı şərh ilk ciddi araşdırma məzmunu ilə önəmli bir mövqeyə malikdir. Osmanlı dövlətinin böyük şairləri, məsələn, Naili, Nişati, Nabi, Şeyx Qalib kimi şairlər sahibi davam elətdirdilər. Osmanlı yazısı müəllim Naci yazır ki, Türkiyədə sahibin əsərlərini dərs vəsaiti kimi keçirdilər. Görün, bunun şöhrəti nə qədər geniş yayılmışdı. Və nəhayət, Hindistanda sahib çox məşhur idi. Bidel adlı şair Hind üslubunu, sahibin ənənələrini daha da inkişaf elətdirdi. Hind üslubu hətta Urdu dilində də inkişaf elədi. Onu da qeyd eləmək istəyirik ki, 18-ci əsrdə ədəbiyyatda yenidən üslub dəyişikliyi baş verdi. Bazgəş adlı bir üslub yarandı. Bu üslub geriyə qayıtmaq deməkdir. Yəni 14-cü əsrə qədərki üsluba qayıtmaq, sadə üsluba qayıtmaq. Və belə üslub, belə qayıdış nəticəsində sahibin şeirlərinin yaddan çıxması prosesi başladı. Əbu Bəkir Nüsrət 18-ci əsr şairlərindən olub. Həyatı haqqında çox az məlumat bilinən sənətkardır. Xarputlu olduğu və İstanbulda Nuri Osmaniyyə Cami kitabxanasında Hafizi kütübluq etdiyi bəllidir. Onun tibbə dair Mehazar Fit Tib əsəri ilə yanaşı divanı, ərəbcə Mülahhas Min Təfsir Kəşfil Əsrar adlı əsəri mövcuddur. Ayrıca Sahib Təbrizi divanına yazdığı şərh də Türk ədəbiyyatında şərh ənənəsinin ən parlaq və dəyərli nümunələrindən hesab olunur. Çox möhtəşəm bir şair. Müəyyən məlumatlara görə 300 min beytdən çox divanı var. Onun divanının müxtəlif nüsxələri yaxın və orta şərq ölkələrinin kitabxanalarında mövcuddur. Hətta Avropa dövlətlərinin də kitabxanalarına gedib çatmışdır. Bu dəlalət edir ki, Sahib Təbrizi artıq hələ sağlığında ikən və təbii ki, sağlığından sonra da çox məşhur bir şəxsiyyət olmuşdur. Sahib Təbrizinin əsərlərinin əksəriyyəti, əlbəttə çox böyük hissəsi fars dilindədir. Ona görə fars dilindədir ki, yazı ənənəsi, şeir ənənəsi, üslubiyyət fars dəyərlərinə dayanırdı. Əsasən şairlər əlbəttə farsça yazırdılar. Azərbaycanlı şairlər də fars şairləri təbii ki, farsça yazırdılar. Amma Azərbaycan şairlərinin bir üstünlüyü də vardı ki, onlar farsca əsərlər yazmaqdan başqa Azərbaycan dilində də, doğma Azərbaycan dilində də müəyyən şeir nümunələri yaratdılar. Və belə şeir nümunələri yaradan şairlərdən biri də Sahib Təbrizidir. Sahib Təbrizi öz doğma dilində 18 qəzəl dövrümüzə qədər gəlib çatıb. Əlbəttə, çox azdır. Ola bilsin ki, rəvacda fars şeiri olduğu üçün türk şeirlərinin çox hissəsi itib batmışdır. Bu barədə mən qəti fikir deyə bilmərəm. Amma çox böyük səadət və xoşbəxtlikdir ki, Sahib kimi məşhur bir Təbrizli şairin 18 yazı nümunəsi
türkçə əlimizə gəlib çatmış və hesabdan çıxmışdır. Təsəvvüfdə yer alan ağıl-eşq qarşılaşdırılması da Sahib Təbrizi yaradıcılığında özünə məxsus yer tutmuşdur. Məlumdur ki, təsəvvüfdə ağıl birinci mərhələdə insana yardımcı olur. Kamilliyə can atan insan ilk mərhələni elmül-yəqini keçdikdən sonra eynül-yəqil və həqqül-yəqil mərhələlərinə doğru gedir. Ağıl insanın yardımcısıdır və Sahib Təbrizinin şeirlərindən birində bu belə ifadə olunur. Ağıl ilə bir küçə boyu məsafə qədər yol getdim. Dəlil tikanlarından ətəyim parça-parça oldu. Bu baxımdan klassiklər ağılın insanın həqiqətə gedən yolda yardımcı olduğuna heç də şübhə etdiklərini bildirmirlər. Bəzən tədqiqatçılar Sahibin şeirlərində birinci misrada təqdim edilən mənanın digər şeirin digər beytlərində də əks olunduğunu, yeni biçimdə əks olunduğunu qeyd edirlər. Lakin bu təkrar deyildir. Bir mənanı bir neçə məzmunda, bir şeirin daxilində ifadə edə bilmək özü də şairin sənətkarlıq məharətindən xəbər verir. Əbubəkir Nüsrət Sahib divanında hər hərfdən bir neçə qəzəl seçib ona şərh yazmışdır. Müəllif 1750-ci ildə tamamladığı əsərin ön sözündə bir çox fars şairinin, o cümlədən Hafizin divanına dəfələrlə yazılan şərhlərdən bəhs edərək, Sahibin şeirlərinin şərhinə heç kəsin təşəbbüs etmədiyini vurğuluyur və dost və əhbaba Sahibin şeirlərindən kiçik bir hədiyyə edəcəyini söylüyür. Sahib saraydan kənarlaşdırıldıqdan sonra yaradıcılığı əvvəlkindən də xeyli məhsuldar olur və hardasa ömrünün 75-ci ilində vəfat eləyir. Əlimizdə olan sənədlər göstərir ki, əlyazmalar göstərir ki, o İsfahanın Səadət Abad məhəlləsində dəfn olunmuşdur. O dəfn olarkən, onun ölüm xəbəri gələndən sonra Osmanlı dövlətindən, Hindistandan, İranın müxtəlif yerlərindən maddi tarixlər, mərsiyələr yazılmışdır və bunların çoxu mənbələrdə öz əksini tapmışdır. Sahib ədəbiyyata yenilikçi bir şair kimi gəlmişdi. Onu da qeyd etmək istərdi ki, həmin dövrdə ədəbiyyatda yeni tərs, yeni söz deyə ifadələr tez-tez işlənirdi və bunu şairlər müxtəlif mənalarda başa düşürdülər. Əgər Sahibin istedadlı müasiri, o da Azərbaycan şairi olan Tərzi Əfşar bu yeniliyi lingvistik planda dil sahəsində başa düşürdüsə, Azərbaycan sözlərinə fars şəkilçiləri, fars sözlərinə Azərbaycan şəkilçiləri əlavə edərək yeni sözlər yaradırdısa, Azərbaycan dilli şeirlərində söz yaradıcılığına xüsusi fikir verirdisə və bunu yeni bir üslub hesab eləyirdisə, Sahibdə tamamilə başqa bir üslub yaratmaq meyli oldu və o, Hind üslubunun banilərindən biri oldu. Meydan ol, çöhrəy ziba, ərəq əfşan olmuş. Ya sərasər göz olub, üzünə heyran olmuş. Bu görən dairəni halə güman etmək içərx, ağzın açıb, məhi şəbgərdinə heyran olmuş. Gözdən İraq ki, sultan-ı cunun şöfqətidən, hər digün başıma bir çətri Süleyman olmuş. Ləb-ləlin qəmidən bəs ki udubdular qan, xubların daş ürəqi kanı bədəxşan olmuş. Ta görübdür nəzərin varox ilən, ey qaşı yay, gül özün cəmi qılıb, qönçəyi peykan olmuş. Saf edəndə ləbican bəxşini dövran əlidən, bir-iki damla damıb, çeşməyi heyvan olmuş. Rəhmi qıl sahibə saqi, meylən tut əlini, necə içsin qanını, bu ürəyi qan olmuş. Hətta möhtəşəm şairlərin, böyük şairlərin özləri də müəyyən qədər özlərindən əvvəl yaşamış şairlərə müraciət etməli olmuşlar və yaxud onların əsərlərindən bəhrələnmişlər. Yəni bizim böyük Füzuli Əlişir Nəvaidən çox bəhrələnib və Əlişir Nəvai onun ən sevdiyi şairlərdən biri olub. Sahib buyurur, əldən çıxaram
zülfü pərişanını gör geç. İşdən gedərəm, sərvi xuramanını gör geç. Və mən bu qəzəli əlbəttə gör geç kimi yaza bilərdim ardını, amma Azərbaycanca görcəkdir. Ona görə mən qəzəlin mətləsi gör geç olduğuna baxmayaraq, sonrasını görcək kimi götürdüm. İmkana münasib görürəm meylimi, ey yar! Meyl etdi bu aşiq sənə, imkanını görcək. Nakam olanın qəlbi kədərdən üzüləndə, gülməzmi üzü dərdinə dərmanını görcək? Hərçənd sevən canı cahan içirə adam çox, can cana gəlir, canlar alan canını görcək. Sənsənsə ərəb zəngi, cubub meydana gəlləm, öldürməyə yox, ölməyə meydanını görcək. Fərmanına yarın necə baş əyməmək olmaz? Şahin əyəcək başını, fərmanını görcək. Sahib Təbrizi Hind üslubunda yazıb yaratmış, sələflərinin yaradıcılığındakı mütərəqqi ideyaları davam etdirmiş, real həyatdan mövzular almış, təbiət fonunda baş verən hadisələrdən həyat həqiqətlərini görməyə çağırmış, Quran qissələrindən, hədislərdən, təsəvvüfdən, mifologiyadan bədii özünü ifadə vasitəsi kimi təsirlənərək düşüncələrini, daha doğrusu ifadə edilməsi mürəkkəb olan duyğularını, bilgilərini səmimiyyətlə oxucusuna çatdırmağa müvəffəq olmuşdur. Sahib öz fikirlərini ifadə edərkən, atalar sözlərinə müraciət etməklə yanaşı, bəzən özü yeni müdrik kəlamlar təqdim etməyi bacarır. Məsələn, öz var dövləti ilə öyünən ağılsız, ağır yükü ilə görələnən hambala bənziyir. Yaxud ürək həqiqətdən xəbərsiz olduqda cismə tabi olur. Necə ki, at yatmış adamı istədiyi yerə aparır. Sahib Təbrizi yaraclığına soyuq münasibətin səbəbini tədqiqatçılar Səbki Hindi, xüsusilə çox yayğın olan şairin anlaşılmaz bir dillə yazması fikri ilə əlaqələndirirlər. Sahibin bu xüsusiyyəti haqqında Əli Nihat Tərlan belə söylüyür. Məcmuəl Füsahada sahibin tərzi qərib və səfilə təfsif edilmişdir. Hər nə qədər özü, əgər söz qulaqdan ol könülə vasir olmursa, bu onun Adəm qiyafətindən deyəcək mərtəbədə, bədayət aşina isə də əsərində nəzəriyyəsinə o dərəcə sadiq qalmamışdır. Bununla bərabər şair kəlmələri, bəzi xəyal parçalarını əsərinə elə müvəffəqiyyətlə yerləşdirir ki, beytin əsl mənayı müğləqinə nüfuz etmədən bir rəşəyi təsir duyğuları sarsar. Onun şeirlərində təbiət də, bitkilər də, dağlar da, daşlar da elə bil ki, dilə gəlib danışır. O, bunların hamısı bir ibrət dili ilə nəsə bir söz deyir. Məsələn, milçək mütəhərrik olaraq əzər öz başını döyəkləyirsə, sahib bunu belə mənalandırır ki, tamahkar adam ömrün sonunda bax belə peşmançılıq çəkəcəkdir. Və yaxud da, insanın dişinin tökülməyini o belə mənalandırır ki, oyun zamanı damalar yığılır və oyunun axırına yaxın damalar qutarır. Yəni, dişin tökülməsini belə mənalandırır ki, həyat oyunu axıra çatmaqdadır. Və yaxud da qəbir daşlarına baxaraq deyir ki, bunlar insanı o dünyaya çağıran, o dünyaya səsləyən əllərdir ki, insanı çağırır, qəribi daşlar. İnsanın saçının ağarmasını belə mənalandırır ki, fələyin zülmündən insan anasından əmdiyi südü artıq üzə çıxmışdır. Bu cür mənalar sahibdə çoxdur. O, məsələn, dağların döşündəki lalələrin, qızıl güllərin toplanmasına gül tufanı deyə bir ifadə ilə yanaşır. Və yaxud da onun belə bir ifadəsi var, gül qönçəsi, sirr qönçəsi. Sirr qönçəsi nə deməkdir? Sirr əlbəttə ki, açılmamalıdır. Əgər açılarsa, o sirr deyil. Sahib deyir ki, yəni hər bir sirrin açılma ehtimalı vardır, bax bu gül kimi. Deməli, hər bir sirrin arxasında onun açılmaq ehtimalı olduğuna görə o belə bir ifadə yaratmışdır. Ümumiyyətlə, sahibdə
belə ifadələrin sayı hesabı yoxdur, belə fikirlərin sayı hesabı yoxdur. Xəti qubar-ı arizin ayəti Quran eyləmiş, Hüsn-i sahib şöfkətin Muri Süleyman eyləmiş. Nöqtəyi səhv eyləyibdir gözlərin ceyran gözün, Qaşların bayram hilalın tağın isyan eyləmiş. Azdırıbdır gül yüzün bülbülləri gülzardan, Sümbülün reyhan xətin torpağa yeksan eyləmiş. Kəbəni bütxanə edibdir firəngi gözlərin, Yeryüzün zünnar zülfün kafiristan eyləmiş. Nə əcəb gər sahib bilən xətti sənə qıldı rəhim, Xətti zalim böylə kafir çox müsəlman eyləmiş. Sahib Təbrizi Quran qissələrinə, hədislərə də tez-tez müraciət edir. Sahib Təbrizi Quran qissələrinə müraciət edərkən məharətlə bir beyt daxilində təsəvvüfü məzmun da yaratmağa nail ola bilir. Elə yüngüldü yüküm, Nuh məni almış gəmiyə, çör-çöpəm sanki, tufandan xəbərim yoxdur mənim. Burada şair Nuh Peyğəmbərin qissəsinə işarə edərək, mənəviyyatca pak olduğunu, bu dünyanın yüklərindən azad olduğunu bildirir. Eyni zamanda belə bir İslami təsəvvürü diqqətə çatdırır ki, bu təsəvvürə görə gəmidə əgər imanı təmiz olan, saf olan insanlar toplaşarlarsa, həmin gəmi heç zaman fəlakətə uğramaz. Sahib Təbrizi dövründə baş verən mənfiliklərdən də şikayətlənir və eyni zamanda Sahib Təbrizi müasirlərinə səslənir, onları zalım olmamağa yenə də təbiətə müraciət edir. Od çör-çöpü yandırdıqdan sonra özü də sönür. Sahib Təbrizi müasirlərinə müraciət edərək səslənir ki, heç kim bu fani dünyada özünü mövcud saymasın və eyni zamanda özünün məhşər günü cənnətə varid olacağına inanır. Daxili cənnət olur, məhşərdə sahib bir hesab deyərkən də mən saf mənəviyyata, təmiz əməllərə sahib olduğunu şeirin batini mənasında göstərmiş olur. Yeni fikrə qanat verən, xəyal gücü olduqca böyük olan şair, özündən sonra da ardıcılların yetişməsinə təkan vermişdir. Sahib yaraclığının təsiri ilə yaxın və orta şərqin bir çox sənətkarı onun izi ilə getmiş, sahibin əhatə coğrafiyasını daha da genişləndirmişlər. Bu məhəbbət söhbətin mən cəhana salmışam. Səpkimin ülgüş dilin çünki əyana salmışam. Sahib Təbrizi.